Salam, hər vaxtınız xeyir. 27 oktyabr 2024-cü ildə keçirilmiş OTK sınavının 11-ci sinif 1-ci qrup variant B olan testinin izahına baxacağıq. Sınav 1-dir də bu, yəqin bilirsiniz. OTK sınav 1. Başlayırıq sualların izahına. Ellerven diagramına əsasən uyğun bəlləri müəyyən edin. Sink manqam verib. 4-cü dövr elementidir. Sink 4S üstü 2, 3D üstü 10'dur. Manqam 4S üstü 2, 3D üstü 5, 25'dir də o. Və hər ikisi 4-cü dövrdə yerləşir. 4S, 4S. 1 bura getdi. Normal halda P elektronları bütün elektronların 40%-ni təşkil edir. Sink üçün baxsaq, bura qədər bunun 2P6-sı və 3P6-sı var. Bu da 12 P elektron deməkdir. 12-ni bölsək ümumi 30-a, vursaq 100-ə, bu 40% eləyəcək. Deməli, bu sinka aiddir. Manqana hər halda aid olmayacaq. Çünki manqanda da bura qədər 12 P elektron var. 12-ni 25-ə bölüb 100-ə vursaq, bu 48% eləyər. Ona görə biz bunu götürəcəyik sinka aid. Normal halda cütləşməmiş elektron yoxdur. Bu sinkdə də gördüyünüz kimi S cütlənib, D-də də 5 orbitala 10 elektronu yerləşdirsək, hamısı 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 cüt şəkildə olacaq. Amma manqanın burada D elektronları hər xanaya 1 olmaqla 1, 2, 3, 4, 5 cütləşməmiş elektron olacaq. Ona görə 3 də sinka aid oldu. Normal halda S elektronları bütün elektronun 32%-ni təşkil edir. Hər halda bu manqana aid olacaq. Bunu necə tapacaq? Manqanın 1S üstü 2-si var, 2S 2-si var, 3S 2-si var, 4S 2-si var. Yəni cəmi 8S var. Bunu da böləndə 25-ə vuranda 100-ə. Bəli, 4-8-in 32% eləyəcək. Bu da bura getdi. 2-3-4-1. 2-3-4-1. 2-3-4-1. 2-3-4-1. C variantı olacaq. 62-ci sual. Dövri sistem cədvəlinin bir hissəsi verilmişdir. Y-in qısa elektron formunu müəyyən edin. Bura 9, 2S üstü 2, 2P üstü 5 eləyir. Deməli, bu 2-ci dövr. Bura 7A-dır. 6A, 5A, 4A. Burada 3-cü dövrdür. 3-cü dövr 5A, 3S üstü 2, 3P üstü 3. B variantı olacaq. Sonra, kalium xloru. Xlorun neçə faizi reduksiyonlub? Burada bunu sadə əmsal oksigen sayını bərabərləşdirməklə bura 4, bura 3 atsaq əmsallar düzəlir. Və neçə faizi reduksiyonlub? Yəni dərəcəsi azalıb. Dərəcə azalıb. Azalan xlorun molunu tapaq. Xlor müsbət 5-dən mənfi 1-ə və müsbət 7-yə gəlib. Azalan xlor müsbət 5-dən mənfi 1-ə gələn xlor atomudur ki 4 xlor atomundan 1-i reduksiyonu. Bu da 1 böl 4 vur 100. 25% B variantı olacaq. 64. PCO5-in əmələ gəlməsi 1500 kilojoule bölümü olur. Yanma zamanı 22.4 litr oksigen tam sərf olunduqda. Ayrılan isti hesablan. P plus O2 PCO5 yazırıq. Əmsallaşdırırıq. 2, 5, 4. PCO5-in əmələ gəlməsi, yəni 1 mol PCO5 əmələ gəlsin, 1500 istilik yaranar. Biz görürük ki, reaksiyada 2 mol əmələ gəlir. Deməli, bu reaksiyanın istilik effekti 3000 olub. Yəni 3000 olub ki, 2-yə böləndə 1500 eləyir əmələ gəlməsini taparcaq. İndi tənasümümüzü yazaq. 22.4 litr oksigen tam sərf olunda ayrılan istilik x kilojoul. 5 vur 22.4 litr oksigen tam sərf olunanda 3000 kilojoul. X-la bərabər edəcək 5 dəfə az. 3000 böl 5, 600 kilojoul cavab C olacaq. 64-cü sual. Nə? 65-ci sual. Maddə metandır. Molekulu 9.3 vronsdur 23-dür. Bunu bölürəm elə yerindəcə 6.2 vronsdur 23-ə. Bu edir 1.5 mol. Və moldan litrə gəlmək üçün 22.4-də vursaq, olacaq 33.6 litr. Moldan qrama gəlmək üçün MR-nə vuracaq, yəni 16-ya vuracaq. Bu da eləyəcək 24 qram. 24 eləyir də. 1.5 vur 16, 24 qram. 33.6, 24 A variantı oldu cavab.
66. X-in normal şərtdə sıxlığı 1,25 gram böl litr olarsa, yadda saxlayın, həmişə sizə normal şərtdə sıxlıq versə, demək ki, molekul kütlə və ya qaz qarışığıdırsa orta molekul kütlə tapmanızı istəyir. Onda biz də X-in molekul kütləsini tapa bilərik. MX bərabərdir 1,25 vursunu 22,10-dadır. Bu da yerdə 28. Deməli, X-in molekul kütləsi 28-dir. Qaz qarışığının orta molekul kütləsini hesablayın. Qaz qarışığında qaz maddələri molu verib A və 2A. Qaz qarışığında maddələrin molundan əlavə, yəni molu olmasa da, mol nisbəti də olsa kifayətdir. Yəni A2A'nın nisbəti 1/2-dir. Yəni 1 mol X-imiz və 2 mol metanımız olan qarışığın orta molekul kütləsini tapsaq, A2A mol nisbətli, mola sahib olan X və metan qarışığının orta molekul kütləsini tapmış olarıq. M orta bərabərdir yazırıq. Nü 1, M 1, yəni 1 vurulsun 28. Nü 2, M 2, 2 vurulsun 16. Bölünsün nü 1 plus nü 2, yəni mollar cəmi 3. 32 plus 28 böl 3, 20 eləyəcək cavab A variantı. 67. Reaksiyası üçün nə doğrudur? CO-nun qatılını 2 dəfə artırdıqda, reaksiyanın sürəti 2 dəfə artar. Bunu kinetik tənliyi ilə həll edirsiniz. K bərabərdir, S, CO. CO-nun qatılığı... Əmsalı var deyə qüvvətə yazırıq. Vurulsun, oksigenin qatılığı əmsalı 1-dir. Heç nə yazmıq. Məhsul kinetik tənliyə daxil edin. Adətən bu tip sualları sabit temperaturda verir. Yəni, temperaturu sabit verir ki, K-nın qiymətini hesaba qatmayaq. K-nın qiymətini hesaba qatsa burada. Heç bizə orta məktəbdə temperatur dəyişəndə K-nın qiymət dəyişimində necə tapılacağı verilmir. Yəni, o düşən bir şey deyil, verilən bir şey deyil. Onun üçün Arrhenius tənliyi var. O daha dərin kimyadadır. Nəysə, CO-nun qatılığı 2 dəfə artırsaq, yəni bunun yerinə 2 yazsaq, əmsalı var deyə 2 üstü 2, 4 eləyər. Sürət 2 dəfə ya 4 dəfə artır. Bu səhvdir. Təzyiqi 2 dəfə artırdıqda reaksiyon sürəti 8 dəfə artır. Adətən bu tip sual birinci qrupa gəlmir. Yəni, mən indiyə qədər qəbullarda belə bir sual birinci qrupda görməmişəm. Yəni, sizə deyim. Amma, yəni, belə deyim, nisbətən sadə forması düşə bilər. Yəni, bu çətinlikdə də yox, nisbətən sadəsi düşə bilər. Təzyiqi 2 dəfə artırdıqda reaksiyon sürəti 8 dəfə artır. Təzyiqi 2 dəfə artıranda qatılıq 2 dəfə artır. Hər biri üçün 2 dəfə artım nəzərə alsaq, 2 üstü 2 vur 2 üstü 1. 8 eləyir, bəli, 8 dəfə artar. CO-nun qatılığı 2 dəfə azaldı, 2 də 1 kvadratı vurulsun. Oksigen qatılığı 2 dəfə artırdı, 2 üstü 1. Bu eləyir, 4 də 1 vurulsun 2, bu da eləyir 2 də 1. Yəni, 2 dəfə azalar, bəli, bu da doğrudur. Cavab 2 və 3 D variantı olacaq. 68. Reaksiya tənliyi üçün 7A qram etilən, 7A qram etilən tam yanarsa hansı ifadələ doğrudur? 353 kilojoul istiliyi ayrılır. Etilən 28 qram yananda 1412 kilojoul istiliyi yaranırsa 7A-ya tapaq. Deməli, 7 vur 1412 bölünsün 28. 353A. Bu doğrudur, üzr istəyirəm. 16 damında 8 A litr oksigen sərf olunur. 28 qram 67,2 litr. Buna tapaq nə qədər olacaq? 67,2 bölünsün 4. 16,8 A olacaq. Bəli. 1,15 A NA sayıdan su molekulu alınır. Bax, bunu buradan hesablayaq. İstilikdən hesablayaq. 7 A-dan da hesablayabilirsin. 7 A-ya X 28 qrama 2 mol 2 NA, yəni mol elə NA deyil. Burada NA 1,5 A mol deməkdir. Yəni. Molun yerinə NA eyni şey. Bu da eləyər. Bu da eləyər 4 dəfə az. 0,5 A NA. 3 səhvdir. 1 və 2 doğrudur D variantı. 69-cu sual. Magnezium yanma istiliyi 2 kilojoul mol olarsa, 48 qram magnezium yandıqda neçə kilojoul istiliyi ayrılır? Magnezium plus O2 yazdıq. Magnezium oksidi yazdıq. İkilərimizi atdıq. Yanma istiliyi 2-dür.
Yanma istiliği 1 mol magnezyum yanında ayrılan istiliğidir. Ama reaksiyon əmsallaşmış formada 2 mol magnezyum yanı. Deməli, istilik effekti 2-2 olacaq. 48 gram magnezyum. Elə şərtlə reaksiya üst üstə düşür. Magnezyum baxın 2 moldur. 48 gramı yanında elə 2-2 olacaq. O istiliği ayrılar. Cavab C variantı olacaq. 70. Hansı reaksiyada xlor yalnız reduksiya olunur? Yəni yalnız dərəcəsi ok dərəcə azalsın. Xlor müsbət 5-dən mənfi 1-ə gəlir. Cavab A variantıdır. Niyə B deyil? Burada xlor 0-dan həm azalır, həm artır. Burada xlor 0-dan həm azalır, həm artır. Burada xlor mənfi 1-dən mənfi 1 qalır, dəyişmir. Xlor mənfi 1-dən mənfi 1 qalır, dəyişmir. 70 A variantı olur. 71. Sxemə uyğun reaksiya tənliyini müəyyən edin. Baxın. AB birləşməsində S A-nı əvəz edib. Yəni əvəz etmə reaksiyası olacaq. Burada da əvəz etmə reaksiyası Y variantı. X2, Y2, O7 birləşməsindəki X2 valentli metaldırsa, X2 valentli metaldırsa, Y-in oksidləşmə dərəcəsini müəyyən edin. Baxın, X2, Y2, O7. Bu 2 valentli isə müsbət 2, mənfi 2. 7-2-nin mənfi 14. 2 müsbət 2-nin müsbət 4. 14-dən müsbət 4 çıxdı, mənfi 10. Mənfi 10-u müsbət 2-yə böldük, mənfi 5 və müsbətini götürürük. Cavab A variantı olacaq. 73 molekulunda bütün hibrid orbitalların cəmini müəyyən edin. Burada karbon atomları, baxın, birinci karbonun 2 pi'si var sp'dir. İkinci karbonun da bu 2 pi'si var sp'dir. Üçüncü karbon 1 pi'si var sp2'dir. Və sonuncu da sp2'dir. Hər sp'de 2, hər sp üstdə 3 hibrid orbital var. Bu da eləcə 3 üstdə 3, 6, 10. Cavab C variantı. Və yaxud karbohidrogendir. 4N çıx 2P düsturu ilə də istifadə edir. 4 vurulsun, karbon sayı 4 çıxılsın, 2 vurulsun. 3P var, bu da 10 cavabın verəcək sizə. Böyük ehtimal. 74. X-in Y ilə əmələ gətirdiyi birləşmənin formulunu A və birləşmədə kimyəvi rabitənin növünü B müəyyən edir. X 3S1-dir, 1A-da yerləşir. Y 3S2, 3B4-dir, 6A-da yerləşir. Bunları yanaşı yazırdıq. Kiçik dövr. Kiçik qrup özü qədər valentli, böyük qrup 8 çıx qrup qədər valentli, x2 y yazdıq. Bax, bu nəzəriyyədə sizə göstərim haradaydı. Çox vaxt verilən suallardandır. Görürsünüz, burada. Bəli. Aha, sınavı indi tapamayacaq. Bəli. Bunu tapdıq. X2, Y. İndi. Deyək ki, kimyəvi rabitənin növünü. Dövr qrupdan böyükdür deyə bu metaldır. Qrup dövrdən böyükdür deyə bu qeyri-metaldır. Metal qeyri-metalda ion rabitə olar. X2, Y. A variant. Yəni, istənilən metal qeyri-metal ion olmur, amma bu iondur. Yəni, natriumdan kükürtdür. Ona görə iondur. 75-də kimyəvi hadisə sudan oksigen alınması. H2O-dan O2 alınırsa formul dəyişdi. Dəmirin əriməsi, ərimə fizikidir. Neftdən benzin alması fizikidir. Qırmızı fosforun ağ fosfora çevrilməsi. Yəni burada da tərkib dəyişməsə də atomların birləşmə arıcılığı dəyişir. Yəni maddə dəyişir. Maddənin xassələri dəyişir. Ona görə bu da kimyəvi hadisədir. 2 və 4 B variantı. 76. Birləşmələrdə X-in kütlə payının azalma sırası ilə düzün. Burada fikir verin, X-lar müxtəlif saydadır. Bunu nə edirik? Eyni saya gətiririk. X3, Y4, Y4. Bunu da 4-ə gətirəndə X4, Y2-yə vururaq 6. Bunu da 4-ə gətirəndə X4, Y4 olacaq. İndi X-in kütlə payı hansında daha böyük olar? Birincidə 3X bölünsün, X3, Y4-dür. İkincidə 4X bölünsün. 3X niyə? X-ları eyni sayı gətirirdim axı. 3-ə gətirməliyəm. Eyni sayı gətirdiyib 4-ə gətirirəm. Mənə baxayım. Burada X3-dür. Hamısını 3-ə gətirək də. 6-ya da gətirə bilərsiniz. Daha rahat görürsünüz. Mən 3-ə gətirəcəm. 3, Y. 3-ü 1.5-ə vuranda 4.5. X3, Y3. Deməli, bunların hər birində sürət eynidir. Yəni, böləcəyin 3X bölünsün 3X plus 4Y.
3x bölünsün 3x plus 4 onda 5 y. 3x bölünsün 3x plus 3 y. Və məxrəc kəsir müqayisəsidir. Kəsirlərin sürəti eynidirsə, məxrəci kiçik olan böyük qiymət alır. Burada da məxrəc ən kiçik olan 3'dür. Ən birinci 3'ü yazacağıq. Burada x'in kütlə payı daha çoxdur. Sonra 1, sonra da 1 deyib 3 yazalım. 1, sonra da 2. 3, 1, 2 A variant. 77. Atom modeli verilmiş element üçün hansı doğru ifadə müəyyən edin. Baxırıq bunun 2, 8, 2. Yəni ümumilikdə 12 elektronu var. 3s2-dir bu. Valent elektron sayı bəli, qrup 2-dir. Nüvəsində 14 proton var. Xeyr, bunların cəmi 12 eləyir. Normal halda cütləşməmiş elektronu yoxdur, bəli. Xarici 3s2-dir. Burada da s-də 2 elektron dolmuş vəziyyətdədir. Qeyri metaldır, xeyr. Dövr qrupdan böyükdür, metaldır. Bu səhvdir. 1 və 3 doğru olacaq. A variantı. 78. Ayrı x a olarsa y-in nisbi atom kütləsini müəyyən edin. Deməli, burada m onda olacaq 2a plus 16. Y s2-ni açsaq, y plus 32 bərabərdir. Yox, 64. S 32-dir. Y plus 64. Bərabərdir. M-in yerinə 2a plus 16 qoyacağım elə birbaşa. 2a plus, bu 16 ilə da 26-ını toplasam, 42 eləyir. Y bərabər olacaq. 64-ü sağa keçirsəm 2A minus 22 Y variantı. 78-də baxdıq. 79. Bu səhifə təkrar düşüb. 79 bəl. Qrafik əsasən 2 litrlik qabda baş verən reaksiyasının 5 saniyədən sonra hidrogenə görə orta sürətini müəyyən edin. Biz görürük ki, reaksiyanın oksigenə görə kütlə zaman qrafiki verib və görürük ki, 5 saniyə ərzində oksigen sərf olunub 24.8, 16 qram O2 sərf olunub. Bu da 0.5 mol O2 deməkdir. Və oksigenə görə sürəti tapsaq, 0.5 bölünsün, keçən zaman 5, qabın həcmi 2, yəni V bərabərdir, delta nü bölünsün. V vur delta tau düsturuyla. Bu eləyər, bununla bu 0,1 qalar. 0,1-i də 2-yə bölənə 0,05 mol böl litr vur saniyə eləyər. Bu oksigenə görə sürətdir. Hidrogenə görə sürət də görürük ki, oksigenə 2 dəfə çoxdur. Yəni VH2 böl 2 bərabərdir VO2 böl 1-dir. Əmsalların öz indeks qabağdakı daha doğrusu sürətlərin əmsala bölürük, bərabərləşirlər və yaxud da uzatmayaq, sizə sadə yolan deyim. Oksigenə görə sürəti tapdıq 5%. Hidrogenə x qoyursunuz, aşağıda əmsal nisbətlər. Bu deyilir 0.1. Cavab Y variantı. 80. Tarazlıqda olan hansı reaksiyada təzyiqi artırdıqda reaksiya məhsullarının miqdarı molu azalır. Yəni, reaksiya sola yönəlsə, məhsulun miqdarı get-gedə azalar da. İndi bizdə də təzyiqi artırdıqda sola gedən reaksiya axtarmalıyıq. Təzyiqi artırdıqda reaksiya o zaman sola yönələr ki, solda mol az olsun. Yəni, qazların molu az olsun. Qazların molu az olan reaksiya axtarıq. 3, 2, 2, 4, B variant. Burada 2, 2-dir. Burada 4 üstə 1, 5 4-dür. Burada 3, 2-dir. Ona görə cavab B variantı olacaq. 81. Neytral X atomunda normal halda cütləşməmiş elektronların sayı ümumi elektronların neçə faizini təşkil edir? Burada görürük ki, A məhsulu var. Bunu tapa bilərik. S 16, 2 mənfi və elektronları A-dırsa A 18. Bunu aparıb yuxarıda yerinə qoysaq, yəni x 2 müsbətdə. Elektron 18 üstə 5 eləyəcək 23, 2 müsbətdə 25. Neytral dediyi üçün protona görə açılış eləsək, 25-i necə açırdıq? 4s2 yazıb, dalıca da 3d5 yazırdıq. Normalda neçə cütləşməmiş? S-də, S xanasında 2 elektron varsa bu cütdür. D-də 5 xana var.
1, 2, 3, 4, 5 və 5 elektronu bu 5 orbitala paylasaq, 5 cütləşməmiş olar. Ümumi elektron 5 bölünsün, ümumi 25 vurulsun 100, bu da eləyər 20%. Bəli. 82. Şəkildə dövr sisteminin 2 və 3-cü dövr. Bura 2-ci dövr, bu da bir hissə verir. X-in 5 valent elektronu var, yəni 5A-da yerləşir. Onda bura olacaq 4A, 3A, 2A. Niyə görə 2A dedim? Yəni bura niyə 5A dedim? Çünki 2 və 3-cü dövrlər kiçik dövrlərdir. Kiçik dövrlərdə əlavə yarım qrup, yəni B elementləri olmur. Əlavə yox. X və Y-in əmələ gətirdiyi birləşmənin bir molunda protonun sayını müəyyən edin. X və Y-in birləşmə formulunu yazaq. Y, X. Kiçik qrup özü qədər valentli. Böyük qrup 8 qrup qədər valentli. Y, 3, Y, X, 2. Proton sayıları. X, Y, 3-cü dövr, 2-ci qrupda yerləri. Yəni yerləşir. 3S2-dir. Bu da 12 eləyir. X isə 2-ci dövr 5-də yerləşir. Yəni 2S2, 2P3-dür. Bunun əvvəli 1S2-dir deyə. Bu olacaq 7. Onu da yazırıq. 3 vurulsun 12. Üstə gəlsin 2 vurulsun 7. 36 üstə 14 də 50 eləyər. Cavab isə variant. 83. MN fərqini deyir. Maddə molekulda olan elektronların ümumi sayı. Yazaq. Bunlar proton sayın verir. Yadda saxlayın ki, neytral atomda proton elektrona bərabərdir. Demək 2 dənə hidrogen, 2 plus. Bir dənə S var, 16. Üstə gəl, 4 dənə də oksigen var. Hərəsin 8-ə vursaq, 32 eləyər. Bu da daha qəşəy bir sul gəldi ağlıma, onu deyərəm sizə. 18 üstə 32, 50 eləyir. Burada da tapsaq, 2 üstə 8, 10 eləyər və cavab 40 eləyir. Belə də eləyə bilərsiz. Bu formulda bunu çıxarıq. H2, H2 çıxsa heç nə, H qalmayacaq. S bir dənə qalır. Oksigen də 4 dənədən bir dənə çıxsa SO3. SO3-də neçə elektron var? Onu tapaq. 16 üstə 3 vur 8. 24 üstə 16 50 eləyəcək. 50 40 40 eləyəcək və cavab 40 olacaq. Yəni belə də formulu çıxma üsulu ilə də eləyə bilərsiniz. 84. Reaksiyasında Y-ə görə sürət yazdıq 0-10. 10 saniyə ərzində 2 litri qabda baş verən reaksiya zamanı neçə mol XY3 alındığını hesabla. Y-ə görə sürət budursa, altına 3 yazırıq, bura 2 yazırıq, XY3-ə görə sürəti tapaq. Bu eləyər 0,2. Onda V bərabərdir, delta nü bölünsün, V vurulsun, delta tau düsturuna görə. Biz artıq XY3-ə görə sürəti bilirik. Onda onun neçə mol alındığını delta nüsünü hesablaya bilərik. V vurulsun, həcm V-si vurulsun, delta tau. Deməli, XY3-ə görə sürət 0,2, vurulsun, qabın həcmi 2. Zaman dəyişimi 10. Bununla bu geçsə 4 mol alındığını taparıq. Cavab 4 olacaq. 85-ci sual. XO4 2 mənfi iyonunda. Baxın, bunu necə öyrənmişdi? XO4 2 mənfi yazdıq. Nəzəriyyədən də göstərim sizə. Bu tip suallar üçün mən sizə bəli, baxın, PO4 3 mənfi. Burada proton, neytron, elektron sayı müəyyən eləmə qaydalarını paylaşmışdım. Bunu vermişim. Deməli, bunu necə edirik? Burada 50 elektron var, bura 50 yazırıq. 50 ilə mənfi 2-ni toplayanda proton eləyir 48. Deməli, XO4-də cəmi 48 proton var. İndi X-ın da proton sayı tapmaq üçün X plus. Hər oksigendə 8 proton var. 8 vur 4, bərabərdə 48 yazırıq. X də eləyir 48-dən 32, 16. X-ın 16 protonu var. X 16. Bu da eləyir 3S üstü 2, 3P üstü 4. Yəni, 3-cü dövrün əsas yarım qrup elementi. Bəli, 3-cü dövrdür. P ilə, S ilə bitənlər əsas yarım qrupdur. Bu doğrudur. Hətta 3-cü dövr 6A-da yerləşir. Normal halda 4 ədəd cütləşməmiş elektron var. Xeyr, S-də 2 cütdür. P-ni açaq. P-də 3 boş orbital olur. 3 orbital olur. 4 elektronu bura yerləşdirsə, görərik ki, 2 cütləşməmiş elektron var. Valent elektronların sayı bütün elektron sayına 10 vaid azdır. Valent elektronu qrupdur. 6 valent elektronu var. Ümumi elektron 16-dır. 16-dan 6, bəli, 10 vaid azdır. Bu doğrudur. S orbitallarında 8 elektron var. Bunun əvvəlini tamamlasaq 1S üstü 2, 2S üstü 2, 2P üstü 6-dır. Deməli, bu da
2, 4 və 6 olacaq. Bu da yanlışdır. Doğru cavab 1 və 3 olacaq. 86. Yalnız polyar-kovalent rabitəli birləşmələri müəyyən edin. Baxın, bu sizi çaşdıra bilər. Elə bilər ki, iki müxtəlif qeyri metal var. Götürərsiz yalnız polyar-kovalent. Amma karbohidrogenlərdə diqqətli olun. Yəni, formulu karbon və hidrogenlərdən ibarətsə diqqətli olun. Bu belədir. CH2, 2 qat CH2. Burada karbon-karbon arasındakı bu rabitələr qeyri-polyardır. Karbon-hidrogen rabitələri isə polyardır. Ona görə bunu götürmürük. Amonyakda NH3 polyar bilirik də müxtəlif qeyri metallar arasında. Onu R2-ni götürəcəyik. NH3-də NH-H-lar birləşir. Mən dedim ki, harada diqqətli olun? Karbohidrogenlər. Oksigenlə oksigen arasında oksigen eynidir. Eyni qeyri metallar qeyri polyardır. Olmaz. CO2-də müxtəlif qeyri metallarda olacaq. Kalium hidroksiddə metal var. Formulda metal varsa iyon var. Metal, qeyri metal, qeyri metal. Həm iyon, həm kovalent var. Deməli, haradan öyrənmişdik bunu? Harada öyrənmişdik? Deməli, bəli, baxırıq. Bəli, burada. Yalnız iyon rabitə olur nə zaman? Bir metal, bir növ qeyri metal. Məsələn, bu. İstisna peroksidlərdir. Görürsünüz, peroksidlərdə həm iyon, həm də qeyri-polyar kovalent ola bilir. Hidrogen peroksidi istisnandır, təbii ki, bu. Ancaq polyar və qeyri-polyar kovalent rabitə var. Həm iyon, həm kovalent var hansılarda? Bir metal, iki və ya daha çox fərqli qeyri-metal, yaxud da NH4 varsa. Bunlar həm iyon, həm kovalent rabitə saxlayır. Bəli. Burada cavab nə oldu? 3, yox. 2 və 4. 87. Uyğunluq istəyir. Molekulda kimyəvi rabitə əmələ gəlməsində iştirak edən elektronların sayı. Bir rabitə 2 elektron qaydası ilə işləyəcək. CO2-nin quruluşu belə idi. Demək, 4 dənə rabitə var, 8 elektron. CO-da 3 qat idi, yadınıza gəlirsə, donor akseptor vardı. 3 rabitə 6 elektron. NH3-ü indi də açdım. 3 rabitə 6 elektron. Suda belə idi. 2 rabitə 4 elektron. Oksigenlə də 2 qat vardı. 2 rabitə 4 elektron. Ətraflı yazılı tapşırıqlar gəlir yəqin ki. Bu necə bir şeydir? 88. Nüvəsində 35 proton olan. Bir də X yazıram. 35 yazdım proton. Elementin normal halda cütləşməmiş elektronların sayını. Deməli, 35 necə yazırdı? 4S2 yazırıq və ardıca 3D10 yox, 4P yazırıq. Necə öyrənmişdik? Demişdik ki, 4S-dən sonra 4P yazırıqsa, 4P-nin üstü neçə? Bu artıq 4S2-30 deməkdir. Və 4S2-30 deyib, 4P-nin 35-i çatışmayan 5-in 4P ilə tamamlayıram. Normal halda cütləşməmiş elektron. S-də 2 elektron cütdür. P-dəki 5 elektronu 3 xanaya yerləşdirsəm, 1 cütləşməmiş elektron var. 1-in cavabı 1. Bu elementin dövr sistemində dövr və qrup nömrəsini tapın. Necə öyrənmişdir? Sonuncu S dövr. Sonuncu S daxil üstlərin cəmi qrup. Və P ilə bitirsə, S ilə bitirsə əsas. 4-cü dövr, 7-ci qrup, əsas yarım qrup. Sonra cədvəli tamamlayın. Birləşmələr, xlor atom birləşmələrinə uyğun qısa elektron formulu. Baxın, xlor burada mənfi 2, müsbət 1, müsbət 3-dür. Deməli, xlorun 3 tək elektron olacaq. Burada xlor mənfi 2, müsbət 7-dir. 7 tək elektron olacaq. Xlorun normalı 17, 3S üstü 2, 3P üstü 3, 3D üstü 5, 3D üstü 0 götürürük. Amma 3 tək bu vəziyyətdə xlorun, görürsünüz ki, 1 təki var. Amma birinci halda bizə xlorun 3 təki olan vəziyyət lazımdır. Ona görə 1P-dən 1 elektron bura həyəcanlanır. Olur. 3S üstü 2, 3P üstü 4, 3D üstü 1. Bu vəziyyətdə xlorun
Bir dənə buradan geçsə bura. Görürsünüz 1 2 3 üstləşməmiş var. Müsbət 3-ü göstərəcək. 3S üstü 2, 3B üstü 4, 3D üstü 1. 7 tək üçün. Bax, həm bu P bura həyəcanlanmalıdır. Bu həyəcanlansa 1 2 3 4 5 tək olur. Amma bizə 7 tək lazımdır. S-i də bura aparırıq. Deməli 7 tək üçün 3S1, 3P3, 3D3 olmalıdır. Burada 7 tək olacaq. 90. Qrafik əsasən M-i və artıq qalan hidrogenin mol sayını hesablayın. Baxırıq. H2 plus O2 reaksiyasıdır. H2O. Əmsallaşdırıq 2, 2. Deməli, oksigen 16 gram tam reaksiya girib gördüyünüz kimi. Hidrogen isə 16-dan başlayıb. Nə qədərsə, qrafikdə belə qaldırıblar. Alındıra bilməyiblər. Bu belə getməliydi. 16 gramında nə qədər artıq qalıb onu tapacaq. Onda 16 gram oksigenlə neçə gram hidrogen reaksiya girər onu tapırıq. 32 grama 4 gram. X eləyir 2 gram H2 reaksiyaya girər. Tamam, bunu tapdıq. Ha, bu ikinci nə istəyirdi? Onda M birinci idi. M onda belə tapaq da. Tamam, ikincini hesablamışam, qoy hesablayayım. 2 gram hidrogen reaksiyaya girer ama hidrogen 16'dan başlayır. Onda 16 çıx 2, 14 gram H2 artık kalır. Bunu da molla istediği için gramı mola getirende ne inirdi? Mola gelende bölürdü. 16 gramı H2'ye, 1'e yok. H2, hidrogen H2 şeklinde reaksiyaya girer. 2'ye bölende. Bu da eləyəcək 2, 2 gram oldu. 2, yok 7 mol. 7 mol. 7 mol artık kalır. Bu 2'nin cevabı idi. 7 mol. Ve alınan suyu istiyor. 16 gram oksijene x gram su alınır. 32 gramdan da əmsal vurur. 36 gram. 2 defa 18 gram. Yani bu da M'in kıymetidir. M'de 18 gram. Demek 90-cı sual da bitdiyinə görə bu sınavı da bitirdik. Sağ olun. Hələlik.